Gəncədə dəfələrlə məhkum olunmuş Ramoş ləqəbli kriminal aləminin üzvü saxlanılıb. Belə ki, Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin əməkdaşları daxil olan məlumat əsasında əməliyyat keçirib. Nəticədə Gəncə şəhər sakini əvvəllər dəfələrlə məhkum olunmuş Ramoş ləqəbli 38 yaşlı Bəhram Səmədov saxlanılıb. Onun üzərində axtarış aparılan zaman bir ədəd Makarov tipli tapanca, həmin silaha məxsus 5 ədəd güllə sandıqçası aşkar olunub. Bəhram Səmədovun ətrafında aparılan axtarış tədbirləri nəticəsində kriminal aləmin digər bir üzvü də saxlanılıb, üzərində soyuq silah gəzdirən Saşa ləqəbli 35 yaşlı Sabir Şabanov ələ keçib. Hazırda Bəhram Səmədovun, yəni bundan əvvəl adını çəkdiyimiz saxlanılan şəxsin odlu silahı hardan və hansı məqsədlər üçün əldə etməsi, eləcə də digər kriminal əlaqələrinin müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir. Uşağın qarağında tam patladı, bir yenə bir atma da soyu ilə gəlir. Başqa bir adam sizin ayda istifadə eləmişsiniz? Heç bir şey.